Verilişin baş sponsoru Metanet A şirketidir. Sponsorlar: Elegant Perde, Silk Plaster Maye Divar Üzlükləri, Evimiz Mağazası, Təşkilatı Dəstək, 166 Təmizlik Şirkəti. Xoş gördük. Yeni evim yenə də efirdədir. Mətanət A şirkətinin baş sponsorluğu ilə biz gəldik. Bu həftə Koroğlu metrosu yaxınlığında bir ailə mail ünvanımıza məktub göndərib. Və ailəni tanımağa getməliyik. Gidelim, görelim, tanıyalım. 3 uşaq anasıdır Lalə Hanım. Görelim Adaşım. Bizdən nə istəyəcək, nələr edə biləcəz. Bu arada yeniyevim@gmail.com ünvanına müraciətlərinizi göndərin. Siz də Lalə Hanım kimi şanslı bir ailələrdən biri olacaqsınız. Yeni ilə az qalıb. Son ailələrimizdir. Baxaq görək bu ailə nə istəyir, evi nə vəziyyətdədir, gedək tanıyaq. İzləyin. Ünvana düz gəlmişik. Bəli. Gəldik, çıxdıq nəhayət. Çox sevindim, həqiqətən də. Heç inanmazdım. Yəni, siz mənə zəng eləyəndə mən şoka düşmüşdüm ki, yəni möcüzədir. Maşallah. Maşallah, gününüz olsun. Siz gəlmişdiniz, 3 dənə var? Hə, 3 dənədir, o bizlər məktəbdədir. Hə, bir dənə bu balacamızdır. Balaca qızınızdır. Fatimə. Biz şəkillərdən gördük, bilinir ki, yarımçıq təmir qalıb. Düzdür. Tək burası deyil, ev bütün. Yox, çox yəni, yaxşı deyil, heç yaxşı vəziyyətdə deyil. Uşaqla biraz mənə də çox çətindir belə yaşamaq. Yəni, heç mən inanmırdım ki, seçilərəm, düzdür, 2 ay bundan qabaq. Çünki niyə maildə göstərdiniz ki, 3 çocuğum var, yetişdirə bilmirəm, maddi durumum çok aşağıdır. Yıllardır bu evdə belə yaşayıram. Bəli. 2-3 aydan çoxdur, deyil mi? Hə, 2 ay elə baxırdım, verilişə baxırdım. Dedim ki, bəlkə mən də bir yazım, bəlkə şansım gətirər. Hı-hı. Çünki artıq çatdırıb düzəldə bilmədim. Uşaqlarla bizdə evlər adətən sırayla gedir də. İnanmırdım, yəni, həqiqətən. Seyircilərimizin qarışmasın. O yüzden sırayla sizdə o sırada. Yenə şansım gətirdi, təşəkkür edirəm. Mənim üçün də sürpriz oldu, həqiqətən. Yəni, hər kəsə də məsləhət görürəm, şanslarını yoxlasınlar. Elə yeni ilə yeni evdə, belə nə bilmi, çox qəşəb. O birisi uşaqlar elə bilsə, ümumiyyətcə sevinçlərindən uçarlar. Hmm. Siz mənə zəng eləyində demişdim, onlar dedi ki, yox, nə bilim ama, yox. Dedim, görərsiz gələcəkləri. Necə olsun otağın? Uğur böcəyi olsun. Uğur böcəyi. Uğur böcəyi. Qırmızılı, belə qəşəng. Sonra nələr istəyirsən? Oyuncaqlar istəyirsən otağında olsun? Nə istəyirsən? Bir bax, alıb gətirəcəklər də şansını gətirib. Jackpot kazandı. Mən bir iki sual vermək istəyərdim. Buyur. Bax, sizdə deyəsən təmir yarımçıq qalıb. Yəqin ki, siz düşüncənizdə fikirləşirdiniz ki, bu otağı necə eləyəsiniz? Nə rəngi olsun, bax, arzularınızı, istəklərinizi deyin, biz də seçimlərdə artıq bilək nələri seçək, nə rəngi olsun. Bu təmir elətdirirdi, indi həyatda da işim yaxşı getmədi, uşaqlarla çatdıra bilmədim, təmiri dayandı. Mən düşünürəm ki, bax, elə sizin gəlişiniz sürprizdir, elə sizin zövqünüzə buraxmaq istəyərəm ki, tam hazır olanda, gələndə mənim üçün belə uşaqlara da, mənə də sürpriz olsun. Bax, Nurkan, elə bizə rahat olur ki, ev sahibi rəng deməyəndə tam biz istədiyimiz rəngi gerçəkləşdirir. Sizin seçimləriniz elə mənim də xoşuma gəlir. İş sizin öhdənizə qoyuldusa, görün burada nələr olacaq. Bütün tamaşaçılara sürpriz olacaq. Baraka yazmış. Baraka demək ki, tamirsiz ev deməkdir. Şu an bu ev barakadır bizdə. Biraz yəni yaxında saray olacaq burası. İnşallah. Görək də necə olur. Çox həyəcanlıyam, çox. Həyəcanlanmayın. Biz isə işimizə başlayaq, Nurkan. Sizi yolcu edelim. Gəl. Gəl, Nurkan, gəl. Getdilər. Ev bizə qaldı. Sizə yox, ev mənə qaldı.
Sizin de bir 10 dəqiqəyə gedəcəksiniz. Hə, elədir. Siz bütün təmiri də burada olursunuz. Baxıram, otaq klassik üslubdadır. Çılçıraq da, buradakı bu qədimi mebel də. Əslində, çox bəyəndim bunu da, gözəldir. Amma köhnəlib. Üstü də təmizlənməlidir, bəlkə təmizlənirlər. Baxarız, bir sürpriz olur. Bəlkə də, bəlkə də çox şey ola bilər. Hər şey ola bilər, amma indidən açıqlamır. Ay Lalə xanım, siz seçimlərə getməlisiniz. Niyə vaxt itirirsiniz? Zəng vurublar deyəsən, gəliblər. Səsləri gəlir. Mən onda gedim. Sən git tez və ustaları çıxar deyin. Siz buradasınız da. Burada olun siz. Yaxşı. Biz başlayırıq. Yeni evimdə ilin son evi təmir olunur. Əvvəlcə otağa bir əməlli başlı göz gəzdirək. Bu da aparıcımızın adaşı Lalə xanımın uzun müddət təmir görməyən qonaq otağı. Düzü, uzun müddət təmirsiz qalıb dedim, deyəsən səhv elədim. Təmir eləyib, amma valla heç nə elədikləri bilinmir. Daha çox danışıb xətirlərinə dəyməyim. Bircə ona deyim ki, bu otağın təmirindən mən baş açmadım. Mətanət anın ustaları gəlsin, biz sizə evi necə təmir eləyərlər göstərərik. Salam, xoş gəlmisiniz mənim sevimli ustalarım. Xoş gəldiniz təkrar, nə var, nə yox, Nəriman usta? Hə, çox şükür, yavaş yavaş. Danışaq başlayaq. Hə, Vüqar usta, ev budur. Mətanət A şirkətinin baş sponsorumuzun ustaları da gəldi, Nəriman usta, Vüqar usta. Birazdan buradan qıyamət qopacaq burada. Söküntü, dağıntı, nə var, nə yox, hər şey silib süpürüləcək bütün. Hadi, sağ olun, siz işinizi görün. Görüşürüz. Güclü, qüvvətli ustalar qollarını şırmaladı, keçdi iş başına. Otağı əşyalardan bir göz qırpımında boşaltdılar. Divar kağızları soyuldu. Köhnə divar üzlüyünü qaşıyıb tökdülər yerə. Özlərini işə elə veriblər, bir kəlmə kəsib arada istirahət eləmirlər. Çay, su da istəmirlər. Çox darıxdırıcı olublar, axır vaxta. Yaxşı, gedim görüm aparıcılar harada. Sirk Plaster maye divar üzlükləri sizin evinizin yeni və təkrarsız bəzəyidir. Ekoloji, təmiz və kimyəvi qatqısızdır. Məhsullar antistatik xassiyyəyə malik olduğu üçün toz saxlamır. Sirk Plaster divar üzlüyü müxtəlif temperaturlara, rütubətə və nəmişliyə davamlıdır. Bu məhsul səs və istilik izolyasiyalıdır. Xoş gördük. Salam, xoş gəlmişsiniz. Baş ofisimizdə sizi qarşılamağa çox şadıq. Çox sağ olun, gəldim. Sirk Plaster maye aboylar şirkətinə artıq ötən verilişimizdən tamaşaçılarımız tanış olub. Düşünürəm ki, qonaq otağı üçün bu dəfə biz biraz qəhvəyi tonlar və ya yaşıl beş tonlara baxaq. Siz yenə mənə köməklik eləyin, başüstə göstərin. Əmin olun ki, Sirk Plaster adi divar kağızlarından daha keyfiyyətli və daha ucuzdur. Hər bir paket 6 litr ilıq suda həll olunmalıdır. Nord, East, Eco Dekor növlərinə isə 4-5 litr su bəs eləyir. Parıltı üçün zərdən istifadə eləmək istəsəz, onu ilk növbədə suya qatmağı unutmayın. Hər bir paket ayrı-ayrı qarışdırılmalıdır. Məhsulu əllə qarışdırmaq və yenidən paketə töküb 12 saat ərzində istifadə edə bilərsiniz. Bu iki rəngi seçsək, 931 və 951. Aha. Əslində gözəl seçimdi. O seçimi bizim müdiriyyət də sevdiyi rənglərdən biridir və onu öz ofisimizdə tətbiq eləmişik. Çox gözəldir. Doğrudan da divarda görüntü
tam fərqlidir. Siz dediniz izolyasiya olub. Bəli, məhsul həm istilik və səs izolyasiya aldı. Yəni məhsul içəridə olan temperaturu qoruyub saxlayır. Eyni zamanda mən istəyirdim bizim bu VIP mallarımız var da məlumat verim. Onu da istəyirdim əyan alıb göstərək və o barədə məlumat verim. Gəlin baxaq onda. Okay, vaxt itirməyək. Bizim məhsula bildiyiniz kimi Fransa texnologiya və Rusiya istehsalıdır. Bu məhsullar Fransa texnologiya və Fransa istehsalıdır. Digər məhsullarımızda məsəl üçün qızıl rəng, gümüş rəng qatmaq effekti vermək üçün zər qatılır. Bu məhsullarda o ipəkləri qızıl suyuna batırırlar və gümüş suyuna batırırlar. Məhsullarımızın özəlliyi də bir ondadır ki, məhsullar yanmır. Kağıza boyular kimi yanmağa kömək eləmir. Məhsullar od olanda, içəridə alışma olanda qaralır və yığılır. Mən sizə təşəkkürümü bildirirəm. Çox gözəl seçimimiz oldu. Gözəl, çox gözəl. Gələn verilişlərdə bax elə VIP bax bu rənglərdən də seçərik. İnşallah. Gözəl rənglərdən. Çox sağ olun. Təşəkkür edirəm. Mətanət A şirkəti ekoloji baxımdan təmiz, İnsan orqanizminə ziyan vurmayan, təbii gips əsaslı Ağdağ astar məhsullarının keyfiyyətinə zəmanət verir. Hazırlanması sadədir, rahat işlənir, çatlamır, istilik və səs izolyasiyası yaradır. Ağdağ suvağını istənilən növ materiallardan hazırlanmış divarlara vurmaq olar. Usta otağın divarına Ağdağ astarını çəkib yeni döşəmə vurmağa başladı. Elə tez-tez işləyir, çatdırmıram hər şeyi xəbər verməyə. Vüqar usta işinin dəli divanəsidir. Görürsüz də, onu bu qədər tərifləyirəm, heç çox sağ ol da demir. Eybi yox, mən ürəyi yumşaq adamam. Bağışlayıram onu bu gözəl işinə. Yeni evi. Qonaq otağının vazkeçilməzi gözəl pərdədir. Lalə xanımı sevindirmək üçün eleqanta gəldik. Çünki o da digər iştirakçılarımız kimi evinin pərdələrinin eleqantdan olmasını istəyirdi. Bu gözəl pərdələri kim istəməz? Çeşid bol, keyfiyyət üstün, rəngarənglik. Aparıcımız Lalə xanımın seçim eləmək məharətinə heyranam. Bu qədər pərdə arasında adam çaşıb qalır. Amma Lalə xanım baş çıxarır. Afət xanım, xoş gördük. Xoş gördük, mən yenə gəldiniz. Xoş gəlmisiniz. Yenə gəldim eleqantam. Bugünkü həftəmizdə də bilirsiniz ki, bizə müraciət eləyən yenə də qonaq otağı üçün bir ailənin pərdəsini yeniləməliyik. Bir rənglilərə baxırıq yenə, yoxsa rəngli? Tək rənglərə də baxaq, zolaqlı da ola bilər. Da gözəldir. Desən ki, kətan tərkiblidir. Bəli, biraz. Kətan teksturalıdır. Daha iri toxunuşlu teksturaları var üzərində. Mən bəyəndim, çox bəyəndim, amma Lalə xanım da bəyənməsi gərəkdir. Lalə xanım ev sahibidir. Adaşımdır, elə bildiniz, özümü deyirəm. Amma mən müraciət eləmək istəyərdim. Bax, elə siz də
Əgər indi otağınıza baxırsınızsa, pərdənizdən bezmisinizsə və ya təmirə başlamaq istəyirsiniz, pərdəni bilmirsiniz, hardan alasınız, hardan seçəsiniz. Bax, gəlin mütləq elegant pərdəyə, seçiminizi edin, gözəl pərdələr seçin, baxıb ürəyiniz açılsın. Mən isə seçimimi elədim. Əsas sonda bizdə nə olur? Ünvanı verməliyəm sizə mütləq ki, siz hazır eləyən kimi göndərəsiniz. Gəlin ölçüləri yazaq onda. Təşəkkürümü bildirirəm. Çox sağ olun. Tələsik qaçıran başqa seçimlərə. Sizə yaxşı yol, uğur olsun. Çox sağ olun. Sağ olun. Sağ olun. Oo, nəhayət gəlib çıxdınız. Bayaqdan yolunuzu gözləyirəm. Otaq tamam bulaşıb. Birazdan ev sahibi gələcək. Dedim, birdən gəlməzsiz, biabır olarıq. Biz elə ondan ötürü gəlmişik, 166 təmizlik xidməti olaraq gəlmişik ev yiyəsi, ev sahibi gələnən kimi burada bir təmizlik işləri görək və sizə kömək eləyək. Əla, əla, belə bir xidmət hər evə lazımdır. Özünüz görürsünüz də, təmirimiz bitib, amma tör töküntümüzü yığışdıra bilməmişik. Bu vəziyyətdə sizin xanımlara ehtiyacımız var. Vaxt itirmədən təmizliyə başlayaq. Başlayaq. 166 təmizlik xidməti yeni və lazımlı xidmətdir. Evinizi, bağınızı, ofisinizi təmizləməyə imkan tapmasaz, 166 təmizlik xidməti sizin ideal seçiminiz ola bilər. Bu xidmətdən yararlanmaq istəsəz, 166 qaynar xəttinə, eləcə də 166.az saytına və ya 050-253-46-16 telefon nömrəsinə zəng edib, daha ətraflı məlumat əldə edib sifarişlərinizi verə bilərsiniz. Çox qısa zaman ərzində xidmət qeyd olunan ünvana öz heyətini göndərəcək. Bu xoş məramlı xidmətin keyfiyyəti yüksək, qiyməti münasibdir. Əla, əla, 10-15 dəqiqəyə ürəyin istəyən təmizlik. Hər tərəf tərtəmizdir. Xidmətinizi bəyəndim. İndi biz izləyib çoxların ürəyindən keçəcək sizlə əlaqə saxlamaq. Tamaşaçılarımıza biraz məlumat verərdiniz. 166 olaraq biz sizə məlumat vermək istəyərdik ki, bizdə yük daşıma, beynəlxalq daşıma, ustalıq, təmizlik, anbar xidməti də hətta belə mövcuddur. Ona görə də hörmətli tamaşaçılar aşağıdakı nömrələrə zəng etməklə 166 call centrinə öz istəklərini bildirə bilərlər və bizim operator xanımlar operativ məlumatları onlara ötürəcəklər. Ev interyerində ən müasir və ən fərqli ünvandayıq. Evimizə bayram 70% endirimlə gəlib. Nə oturmusuz? Evinizi bəzəməyə gəlin. Gəldim evimiz mağazasına. Evimiz mağazasında artıq neçə həftələrdir ki, bayram əhval-ruhiyyəli, bax belə, dizayn var. Bilirəm ki, 70% endirimdən hamı yararlanmaq istəyər. Elə bayram qabaqlı öz yaxınlarınıza, əzizlərinizə, sevdiklərinizə gözəl bir hədiyə almağı düşünürsünüz və bilmirsiniz ki, hara gedəsiniz. Ona görə mütləq evimiz mağazasına üst tutun. İstədiyiniz hədiyəni, gözəl, fərqli hədiyəni buradan tapa bilərsiniz. Gəlin, özünüz baxın. Mən isə seçimlərə başlayıram. Bax, mən bu şam ağacının altında, elə bu şişman Şaxta babanın yanında oturub mahnı oxuyacam. Yeni il gəldi, yeni il gəldi, daha sonrası yadımda deyil. Bura elə gözəldi, elə gözəldi. Lalə xanım məni köməyə çağırmasa, heç yerimdən tərpənməyəcəm. Yaşıl da ola bilər, mavi də ola bilər. Siz necə düşünürsünüz? Yaxşıdır. Yaşıl? Onda elə bu divanda fikrimizi cəmləyək. Ay, Lalə xanım, bu laf mənim nənəmin sandığına oxşuyur. Bu loft üslubunda gözəl... Dəri işləməklə, taxta, dəmir, çox gözəldir.
Bax, bu iki sandığı da zəhmət olmasa yazın. Buradan yan keçə bilmədim. Mütləq bugünkü verilişimizdə, bugünkü otağımızda şam ağacından istifadə eləməliyi, həm də bayram qabağıdır. Çoxdan da sizə hədiyə eləmirəm. Gəlin, bir oyuncaq sizə də hədiyə eləyim. Çox sağ olun. Bu oturacaqlarla elə orada bir masa var. Həmin masanı götürəyim. Əla, bax, bu yumru masa bizə uyğun olar. Xalçalarımız rəngarəng. Nə rəng istəyirsiniz var? Həm də ki, endirim var. Həm də ki, əsas elədir. Məncə bu xalça daha yaxşı seçim oldu. Sağ olun ki, mənimlə razılaşırsınız. Bəlkə Şaxta baba seçək. Bu da yaxşı fikirdir. Gəlin elə bunu seçək o zaman. Bugünkü otağımıza çox uyğun olacaq. Buradan da bir stol üstü götürək. Lazım ola bilər bizə. Qiyməti 31 manat. Əla, əla, əla. Yaddan çıxartmadıq. Lalə xanımın iki qızı, bir oğlu var. Ona görə də onlara da yeni il hədiyələri seçdim. Əşyalarımızı bağlayaq, hədiyələrimizi hazırladaq. Yollanaq evə. Birazdan uşaqlar gələcək, hədiyələrini verəcəm. Lalə xanıma da bütün otaq hədiyə olacaq. İzləyin, baxın, görün nələr olacaq. İşin çoxunu görmüşük. Mətanət A-nın Rokal boyası ilə indi Nəriman usta tavanı bəyaz rəngə boyayacaq. Tavanın künc kənarları da rəngləndi. Divar, tavan işi demək olar ki, bitdi. Silk Plasterin nümayəndəsi gəldi, nə gəldi? O məhsulları həvəslə elə qarışdırır, elə qarışdırır ki, elə bil xəmir yoğurur. İbrahim usta, xoş gördük. Xoş gördünüz. Usta, bayaqdan gözüm yollarda qalıb. Bütün işlərimizi görüb qutarmışıq. Bircə divar üzlüyümüz qalıb. Görürəm, hazırlığa başlamışsınız. O kənarda görünən paketlər nədir elə? Bunlar divarda, aboyda parlaqlı yaratmaq üçün zərərlərimizdir. Adi bu paket şəklində olur. Qatırıq ki, aboy divarda parlaqlı olsun. Qatım, baxaq görək necə alınacaq. Ustad, deyəsən hazırdır. Bəli, hazırdır. Artıq paketə yığıb bir qıraqdan qoyaraq sabaha gəlib işləyirik səhər tezdən. Deməli, yenə də 12 saat gözləməliyik. Bəli, mütləq 12 saat istiqada qalmalı. Onda sağ olun, sabah görüşərik. Çox sağ ol.
daha çəkilməsi üçün 1 litrə qədər su əlavə edin. Məhsul divara qalınlığı 1-2 mm-dən artıq olmamaq şərti ilə vurulmalıdır. Hazır qarışığı hissə-hissə, xüsusi plasmas sürtkəclə bir küncdən digərinə qədər sürtülür. Üzlük divara vurulanda otaqdakı havanın temperaturu 15 dərəcədən aşağı olmamalıdır. Quruma vaxtı otağın temperaturundan və rütubətliliyindən asılı olaraq 48 saata qədər zaman ala bilər. Elegantın göndərdiyi pərdələr gəldi. Seçimlərdən heç mənim də xəbərim yox idi. Sizin kimi indi burada görünən pərdələri. Gözüm gördü, könlüm açıldı. Məncə pərdələr otağımızın rənglərini tamamladı. Aa, evimizdən əşyalar da öz yerini tutdu. Bəh, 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 gözəlliyə bax, Lalə xanım bu ev dizaynında lap mütəxəssis oldu. Burada deyirləri, adamın gərək zövqü olsun. Nə sakitçilikdir? Nurkan hanı? Lalə xanım, xəbəriniz yoxdur. Bu dəfə ev sahibini siz tək qarşılayacaqsınız. Aa, onda Nurkansız, bu dəfə fərqli olsun deyə. Mən əşyalarımın bir ikisini də unutmuşam, onda bir dəqiqə gözləyin məni. Deyəsən, fikriniz Nurkanın yanında qaldı. Bir evin bəzəyinə baxın. Əladır, yox, baxdım elə sağa sola, ona görə biraz belə... Matmətəl qaldım ki, Nurkansız bu dəfə veriliş bilmirəm necə olacaq. Amma mən öz işimi görəcəm. Ona görə ki, seçimlərimizi etmişəm. Əşyalar hamısı bir-birinə uyğundur, mənə elə gəlir. Yəqin ki, tamaşaçılar da mənə razıdır. Dekor əşyaları da tam bəzənəndən sonra artıq otaq, bax, belə olacaq. Evimiz mağazasından gözəl dekor əşyalarını... Bəzəməyə başlayaq, amma bax, bu elegant pərdədən seçdiyimiz pərdə də çox gözəl, uyğun gəldi sulu aboylarımıza. Sulu aboylarımız da yaxşı quruyub axır. Bir gün biz gözlədik ki, o qurusun. Amma bugün artıq otağımız tam hazırdır. Bilirsiniz, yəni bu aboylar əgər zədələnərsə, cızılarsa, qoparsa, uşaq əl vurarsa, onu rahatçılıqla özünüz də bərpa eləyə bilərsiniz. İstifadə eləyin evinizdə, mütləq özünüz də görəcəksiniz, həm də ekoloji baxımdan çox təmizdir. Və bütün rəngləri var. Demək olar ki, istədiyiniz rəngdə otağınız üçün seçə bilərsiniz. Mən məsləhət görürəm. Siz amma istifadə eləyəndən sonra qohumlarınıza, yaxınlarınıza da tövsiyə eləyəcəksiniz, bilirəm. Ona görə də mütləq istifadə eləyin və özünüz şahidi olacaqsınız. Belə. Tamamlandı. Əla, çox gözəl. Mənim şəkilimi birdən çəkin. Birinci şəkil məndə oldu. İndi birazdan ev yiyəsi gələcək. Ev sahibləri artıq yoldadır. Məlumat veriblər və bildiriblər ki, evinizin təmiri bitib. Onlar da sevincək, bilirəm ki, bütün bizim ailə üzvləri kimi sevincək evə gəlirlər. İndi onları necə lazımdır qarşılayarım? Mən artıq işimi bitirdim. Ona görə biraz dincəlim və ev sahibini gözləyim. Gəldilər. Salam, mələyikim. Gəlin, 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 gəlin. Xoş gəldiniz. Ay, salam. Necəsiniz? Ay, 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 balaca qızımız da gəldi. Necəsiniz? Necə keçir günlər? Həyəcanlı. Çox həyəcanlı. Rəfiqəniz deyəsən. Rəfiqəmdə də dedi ki, gəlim, həm xeyirli olsun. Tort da gətirmişsiniz. Çox sağ olun. Adı necə oldu? Xəyalə xanım. Xəyalə xanım.
çox şad olduq. Gəlin, mən sizi yavaş-yavaş ötürüm qapıya tərəf. Qapını gördünüz? Qapı nə qəşəy olur. Gəlin, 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 gəlin. Gəlin, gəlin, yavaş-yavaş, bax belə qapıya. Fatoş, gör nə qəşəkdir, Fatoş. Bəziblər, bax, aça bilərik. Yox, yox, hələ yox, hələ yox. Siz otağı görmüşdünüz, yəqin ki, rəfiqəniz də. Hə, əlbəttə. Çox əlbəttə. İndi nə fikirləriniz var, bax. Qapıdan göründüyü kimi çox gözəl görünür. Buradan özəsini rəhələn bir təsəvvür eləmək istəyir. Məncə buradan bəlli olur ki, çəhərdə daha bir qəşən sürpriz, zövqlü bir şey var çəhərdə. Mən elə hiss edirəm. Mən düşünürəm ki, yaxşı ki, elə həmin vaxt sizə həval elədim. Rəng baxımı, nə bilim, soğuşdur sən. Çox sağ olun. Amma bilmirəm, hələ görməmisiniz, bəyənəcəksiniz, bəyənməyəcəksiniz. Yox, indi də xoşum gəldi. İndi də xoşum gəldi. Gəlin, bir, yaxınlaşın. İki. Mən açım. İki. İki yarım. Buyurun. Wow! İlahi! Necə alındı Lailə xanım, nə eləmişsiniz siz? Vay, vay, süper! İnana bilmirəm, bura bundan öz evimizə gəlmiş, hə? Zövqlü bir şey. Tam xəyallarımdakı kimi, belə necə deyim, çox sevindim, həqiqətən. Çox bəyəndiniz. Bax, mən çox, bunu çox, əslində çox. Öz zövqümdən seçdim, amma bilmirəm. Yox, çox sevdim, həddən artıq. Bir-birini tamamlayır, bir-birinə uyğun. Hətta şam ağacının olmağı belə çox gözəl olur. Çox qəşəngdir. Bunu düşünmüsünüz də. Ən çox nəyi bəyəndin? Yolkanı. Yolkanı bəyəndin. Sənə hədiyyəmiz də var. Dur, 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 yadımdan çıxıb. Hələ buna bax. Yadımdan çıxıb, yadımdan çıxıb. Bax, bu. Fatimə, bax, bu da sənədir. Vav. Açsan, baxarsan, görərsən içində nə var. Açaraq, Fatoş. Bundan sonra bax, qonaqlarımızı rahat-rahat, rəfiqələrimizi çağırıb. Hə, inana bilmirəm. Yeni ilə belə möcüzə, həqiqətən. Siz də müraciət edin, bütün tamaşaçılarımıza məsləhət görürəm. Həqiqətən də təşəkkür edirəm. Allah razı olsun sizdən. Çünki mənə qalsa hələ bu qalacıydı. Çünki imkan yox idi. Çox sağ olun. Allah razı olsun hər birinizdən. Halal eləyin əziyyətinizi. Həqiqətən çox böyük, belə necə deyim, bizim ailənin böyük bir sevincinə səbəb oldunuz. Təşəkkür edirəm. Bax, bu sulu boya Lalə xanım. Elə bu rənglərdə məhz sizin üçün seçdim. Düşünürəm ki, siz də bəyəndiniz. Çox, çox həqiqətən. Yəni, mənə qalsa, mən onu yəni, imkan daxilində yəni, bu cür sulu boyadan istifadə edə bilməzdim. Amma mən, əgər siz düşünsəz ki, o birisi otaqlarınızı və ya dəhlizinizi də edəsiniz, mən sizə tövsiyə edirəm. Mütləq, elə bax, bu sulu boyalardan istifadə edin. Silk plaster mütləq sizin bütün otaqlarınızda olsun. Elegant pərdə sizə hədiyə olaraq pərdə göndərdi. Bu əşyalar da evimiz mağazasından hamısı sizə hədiyyədir. Çox sağ olsunlar. Bütün sponsorlarımıza da təşəkkür edirəm. Amma ən əsas baş sponsorumuz Mətanət A şirkəti bu otağı təmir etməsəydi, bütün bu gözəlliklər də olmayacaqdı. Bütün sponsorlarımıza dərin təşəkkürümü bildirirəm. Bizim üçün möcüzə oldu. Həqiqətən yeni il hədiyyəsi oldu. Hər birinizə çox sağ olun deyirəm. Mən sizi ürəkdən təbrik edirəm. Təşəkkür edirəm. Gözəl günlər keçirdəsiniz bu evdə. Bizim verilişimizin vaxtı da sona çatır deyə. Mən sizinlə sağollaşıram. Çay içərdi. Çay əl olardı. Boğazım quruyub. Kameranı söndürəndən sonra. Çox sağ olun. Oldu, çox sağ olun. Təşəkkür edirəm. Halal edin əziyyətinizi. Çox sağ olun. Bu da yeni evimin təmir elədiyi ilin son mənzili. Lalə xanımın köhnə qonaq otağını belə gözəl təmir elədik. Fərq göz qabağındadır. Köhnə döşəməni yenilədik. Köhnə çılçıraq dəyişdi. Lalə xanımın klassik xalçası ilin son dəb yeni xalçası ilə əvəz olundu. Bizim elegant pərdələrimiz
otağa ayrı bir gözəllik verdi. Qonaq otağının yeni halı köhnə ilə heç müqayisə oluna bilməz. Çoxdan dəbdən düşmüş keçmiş divar kağızı yerini ipə yüzlüyə verdi. Yeni divan, masa, saat, dolab nə dəyişmədi ki? Hələ evimizin yeni aksesuarlarını demirəm. Yeni il qabağı Lalə xanıma bundan gözəl nə hədiyə eləmək olardı axı? Lalə xanım, evdən gedəndə çox həyəcanlıydınız. Evin dizaynını, rəng seçimlərini bizim öhdəmizə buraxdınız. Yeni otağınızı gördünüz. Tam ürəyinizcə oldumu? Qonaq otağınızın yeni təmirini belə xəyal edirdiniz? Düzü, yəni bundan qabaq belə işlərinizə baxmışam. Yəni zövqünüzə tam əmin arxayın idim. Yəni baxmayaraq ki, bəzi ev sahibələri özləri seçim etmişdilər rənglər baxımından, hansı aksesuar baxımından. İnanırdım ki, nəsə maraqlı olacaq, amma tam da belə gözləmirdim. Çünki həqiqətən tam zövqümə uyğun oldu. Yəni çox sevirəm bu üslubu, bu modelləri çox sevirəm, bu rəngləri. Çox həqiqətən nə bilim, elə bil ki, mən evdə kimlənsə söhbət eləmişəm, rəfiqəmlə ya anamla danışmışam. Siz mənə qulaq asmışsınız, hansı nədən xoşum gəlir, onları seçmisiniz. Yəni üst-üstə gəlir, inandırıcı deyil ki, yəni bəlkə də bunu mən sizə demişəm. Bax elə bir özüm elə hiss edirəm. Çoxları inanmır bu qədər işi təmənnasız gördüyümüzə. Hələ də şübhə ilə yanaşanlar var. Siz layihəmizin necə real olduğunu gördünüz. Tamaşaçılara nə demək istərdiniz? Hamıya, yəni efirdən baxanda tam elə görsənmir. Düşünürsən ki, görəsən belədir, görəsən doğrudur, bəlkə şoudur, tam realdır mı? İnsan biraz şübhəli yanaşır. Ta ki, mən o siz bizim evimizə gəldiyiniz gün onda inandım ki, həqiqətən möcüzə deyilmiş. Yəni bu var imiş, belə bir veriliş var imiş həqiqətən. Baxanlar yəni kənardan mən deyəndə ki, mən yazmışam sizə e-mail göndərmişəm ki, yəni bizə də gələsiniz. Deyirdilər ki, boş ver, gəlməyəcəklər. O hardadır səndə o bəxt və yaxud da ki, kimisə seçəcəklər, sən düşməyəcəksən, öz yaxınlarını seçəcəklər, amma ki, mənim sizlə heç bir yaxınlığım, yəni qohumluğum yoxdur. Real bir, yəni bu həqiqətən real bir verilişdir. Ona görə də hər kəsə üzümü tutub deyirəm ki, sizdə müraciət eləyin, ümid heç vaxt kəsməyin və mənim kimi belə bir şansı əldən qaçırmayın. Biz sizə uğurlar arzulayırıq. Çox təşəkkür edirəm. Bu arada mən Lalə xanıma, Nurkan bəyə də təşəkkür edirəm. ATV kanalının bütün əməkdaşlarına, başqa rəhbərliyiniz olmaqla çox sağ olun. Sizdə təbrik edirəm. Bütün əziyyətinizi halal eləyin. Yeni evim komandası artıq həftələrdir, aylardır ki, bir çox ailələri sevindirir. Bax, bu gördüyünüz otaq da elə bizim təmir etdiyimiz 30-cu ailəmiz Lalə xanımın mənzili oldu. 2018-ci ildə gördüyünüz, izlədiyiniz ailələr sevindi. Amma 2019-cu ildə hansı ailələr sevinəcək, hansı ailələr seçiləcək, bax, onu bilmirik. Siz altda gördüyünüz yenievim@gmail.com ünvanına məktublarınızı yazın, göndərin. Gələn il bəlkə sizin də qonağınız olduq. Amma bu il boyunca bizə dəstək olan baş sponsorumuz Mətanət A şirkətinə, evimiz mağazasına, Elegant Pərdəyə, Silk Plaster və 166 təmizlik xidmətinə dərin təşəkkürümüzü bildiririk. Sağ olun, görüşərik.